Son vaxtlar avtomobillərin ehtiyat hissələrinin qiymətlərində hansı dəyişikliklər var? Alman maşınlarının içində BMW, Mercedes zapsaslarında çox azalma var. Azalma da yəni ki, qiymətdə yenmək var da, qiymətlər aşağıdır. Məsələn, bir detal deyim sizə, amortizatorlar, məsələn, şaravoylar, qabaq amortizator, məsələn, 150 manat, 100 manat, 200 manat idi. İndi olub 80 manat, 70 manat, 75 manat. Şaravoylar, məsələn, E36 Kuzan şaravoyu 20 manat idi, 25 idi qabaq. Olub indi 12 manat, 13 manat. Müəyyən detallar var ki, Alman maşınlarının içində, onların hamısı qiymətləri düşüb. Məsələn, bu stopdan da tutum danışım. Məsələn, bu stop E36 Kuzan arxa stopudur. Bu 50 manat, 55 manat idi. İndi olur məsələn 30 manat. Məsələn, E36 Kuzan farası 75-80 manat idi. Məsələn, bugünkü qiymətlə olub bu məsələn 40 manat, 45 manat. Müəyyən şeylər var da. Növbəti aylarda avtomobillərin qiyməti qalxacağını deyilir. Bəli, yeni ildən Allah qoysa, ola bilsin zapsasların qiyməti düşə, maşınların, avtomobillərin qiyməti qalxa yeni ildə. Biz də hələ gözləyirik sizi kimi, məsələn, qiymətlər görə neçə olacaq.